Uzun müddət Masallı rayon mərkəzi xəstəxanasının direktoru vəzifəsində işləyən Cəlil Nəzərovun həkim məsləhət komissiyasının sədri kimi vətəndaşlardan əlillik dərəcəsinin müəyyən edilməsi üçün rüşvət qismində müxtəlif məbləğlərdə pul alması barədə daxil olmuş vətəndaş müraciətlər əsasında Korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən əməliyyat axtarış tədbirləri keçirilib. Nəzərovun ona müraciət edən iki nəfərdən xəstəlik tarixçilərinin hazırlanması və göndərişin reyestrə salınması müqabilində tələb etdiyi 4500 manat pulu 2020-ci il ərzində ayrı-ayrı vaxtlarda rəhbərlik etdiyi tibb ocağının inzibati binasında şəxsən və qeyri-rəsmi köməkçisi olan Davud Sultanlı vasitəsilə rüşvət qismində almasında şübhələr müəyyən olunub. Habelə, işlədiyi dövrdə çoxlu sayda bu kimi əməllər törədib. İş üzrə Nəzərovun xidmət otağında və digər aidiyyatı ünvanlarda 2015-ci ilin əvvəllərindən başlayaraq pensiya təyinatı üzrə göndərişlərin verilməsi, xəstəliklər üzrə diaqnozların müəyyənləşdirilməsi və sair təyinatlar üzrə çoxsaylı vətəndaşların adlı siyasi və müxtəlif məbləğlərdə pul vəsaitlərinə dair qeydlər olan dəftərçələr, milli və xarici valyutada olan pul, xəstəxananın müsahibatlığının 49 ədəd plastik hesab kartı və müxtəlif tibbi sənədlər aşkarlanaraq götürülüb. Onun barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, əməliyyat istintaq tədbirləri isə davam etdirilir.